Emektar artist Ilza Seyitcahan bu dəfə obyektiv qarşısına keçmiş həyat yoldaşı Elşən ilə birlikdə keçib. Big Az xəbər verir ki, onları Show News verilişi görüntüləyib. Elşən nəvəsi Səmurxun ad gününə qatılıb. Ilza keçmiş əri ilə dost olduğunu söyləyib. Biz mehriban olmuşuq. Elşən belə deyildi. Qəşəng oğlan idi. Fikirdən belə olub. Onun başqa həyat yoldaşı var.